Salam əzizləyicilər, bu günlərim 3 ədəd üzəri soyulmuş badmican, 3 kartof və 2 ədəd soğanı üzərini soyub bu cür doğramışıq. Sonra həll çəkən vasitəsilə bu cür keçirdik. Daha sonra belə bir aşüzənin içərisinə əlavə edib suyunu sıxırıq. Möhkəm suyunu sıxırıq, suyu qalmamaq şərti ilə hər birini bu cür sıxmalıyıq. Cunanın içərisində də edə bilərsiniz. Artıq biz bu qarışımı suyunu sıxdıq. Suyunu süzəndən sonra, təmiz su çəkiləndən sonra üzərinə duz əlavə edirik, stiot əlavə edirik. Daha sonra yumurta əlavə edirik. 4 ədəd ağlı sarılı yumurtanı sındırdıq. Sonra bunları yaxşıca qarışdırırıq. Sonra üzərinə göyərtə əlavə edirəm. Göyərtədə kişniş, şüyüd və ağrıyan istifadə etdim. Yəni, təkcə şüyüddə istifadə edə bilərsiniz. Kişnişdə və 3 xörək qaşığı un əlavə edib qarışımızı qarışdırırıq. Daha sonra tavamızın içərisinə kərəyağı əlavə etmişik. Yağımız əriyəndə qarışımızı əlavə edirik. Yağın içərisinə daha sonra hər tərəfinə bərabər şəkildə yayırıq. Ağzını da örtürük. Çəngəl vasitəsilə də belə deşiklər açırıq ki, içi də pişsin. Tam zəif xodda qoyuruq ki, qəşəng göz xodunda içi də pişsin. Belə qaldırırıq, görürük ki, alt hissəsi bişib, sonra çeviririk öbür üzərinə. Gördüyünüz kimi alt hissəsi çox qəşəng qızarıbdır. Çevirdik öbür üzünə. Öbür hissəsi də qızarandan sonra kükümüzü götürürük. Gördüyünüz kimi bizim çox ləzzətli, gözəl kükümüz alındı. Həqiqətən də evdəkilər hər kəs bəyəndi. Sizlər də hazırlamanızı tövsiyə edirəm. İndi əsl mövsümüdür. Hər kəsin evində olan ərzaqlardan, hər bir qadan hazırlaya bilər. İnandırım ki, əsl sevəcəyiniz bir yemək olacaqdır. Budur iç görüntüsü də çox gözəl, çox ləzzətli bir yeməkdir. Əgər bəyəndinizsə, like etməyi unutmayın. Abunə deyilsinizsə, abunə olun. İzlədiyiniz üçün təşəkkür edirəm.